Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Fahriye Evcen ile Neslihan Atagül sosial şəbəkədə son paylaşımları ilə gündəm oldular. Bir az xəbər verir ki, hər iki sənətçi dekalteli pozları ilə diqqət çəkib müddəti ki, ekranlardan uzaq düşən 35 yaşlı Fahriye Evcen toy üçün uzun libas seçib. Bu geyimin müəllifi dizayner Züleyha Kurudur. Həyat yoldaşı Kadir Doğulu ilə Dubai'de bir atelin açılışında iştirak edən 29 yaşlı Neslihan səsinə və dərin ayaq dekalteli geyimi ilə diqqət mərkəzində olmağı bacarıb. Özgür Mansur imzalı libasın qiyməti 15.555 TL-dir.